Əslində, bugün Azərbaycanda bu ənənələr çox uğurla davam etdirilir və xüsusilə də bu hisslər daha çox özünü idman sahəsində inkişaf etdirir, biruzə verir. Azərbaycan artıq dünyanın ən mötəbər idman mərkəzlərindən birinə çevrilib. Yalnız bizim beynəlxalq arenadakı uğurlarımızla deyil, ölkə daxilində keçirilən, bir-birini əvəzləyən və hətta paralel şəkildə baş tutan mötəbər idman tədbirləri də buna əyani sübutdur. Nəticədə nə baş verir? Ölkəmizdəki çoxsaylı idman mərkəzləri və idmançıların bitməz-tükənməz nailiyyətləri yetişməkdə olan nəsildə də böyük bir maraq oyadır və bu sahəyə göstərilən diqqət günbəgün yeni bir idmançı nəslinin yetişməsinə, puxtələşməsinə gətirib çıxarır. Əziz dostlar, hesab edirik ki, səhərin bu çağında elə haqqında danışdığımız növbəti uğurlu nəticəmiz, yəni idmançılarımızın nəticəsi, o bizim az yaşlı idmançılarımızı daha da ruhlandıracaq. Belə ki, karateçilərimiz Rusiyanın Soçi şəhərində yeniyetmələr arasında 45-ci, 21 yaşadək gənclərin 10-cu Avropa çempionatında tarixi nəticə göstəriblər. Medallarımız var yeni, əziz dostlar. Yaxın saniyələrdə bütün bunlardan agah olacaqsınız. Yeni gündə qonaqlarla söhbət. Hətta deyərdik ki, fəxri qonaqlarımızla söhbət. Onlar studiyamızdadır. Xoş gəlib, səfa gətirmişsiniz. Bütün idmançılarımızı, karateçilərimizi təbrik edirik. Studiyamızda salamlayırıq və qeyd edək ki, yeniyetmə və gənclərin məşqçisi, əməkdar məşqçi Anar Allahverdiyev buradadır. Anar müəllim, xoş gəlmişsiniz. Eləcə də Avropa çempionu Tale Yaqubov, Anar müəllimin tam yanında əyləşib, mən sıra ardıcılığı ilə onları sizə təqdim edəcəyəm. Avropa çempionu Hümmət Baxşəliyev. Eləcə də Avropa çempionatının gümüş mükafatçısı Mədinə Sadiqova, xoş gəlmişsiniz. Avropa çempionu Hüseyin Əliyev, sabahınız xeyr Hüseyin və Avropa çempionatının bürünc mükafatçısı Murad Hacızadə. Sabahınız xeyr dostlar, təbrik edirik sizi. Anar müəllim, gəlin sizinlə başlayaq söhbətə. Yarışla bağlı ilkin məlumatları eşidərdik. Sabahınız xeyr olsun. Təşəkkür edirəm ki, bizi işıqlandırırsınız. Minnətdarıq sizə buna görə. Yarışla bağlı demək olar ki, biz bu Avropa çempionatı karate üzrə hər il keçirilir, həm böyüklərdə, həm yeniyetmə gənclərdə. Bu da bu dəfə 45 ölkənin səhv eləmirəmsə iştirakı ilə keçirilirdi. 45 ölkə iştirak edirdi bu yarışda. Belə deyə, hazırlıqlarımız maşallah yaxşı keçdi, çox gərgin məşqlər var idi. Sözsüz ki, bizim bu gərgin məşqlərdə tək bizim idmançılar, məşqçilər deyil, bütün federasiyanın işidir. Hər bir federasiyanın işçisinin əməkdir. Əlbəttə. Və biz də çalışmışıq ki, biz məşqçi kimi və idmançılar da çalışıblar ki, bu ehtimalı doğrultusunda və belə deyək, tam gücləri ilə iştirak eləsinlər və nailiyyət versinlər. Bu hazırlığımız bayaq dediyim kimi çox gərgin keçirdi və bundan əvvəl Xorvatiyada keçirilən yanvar ayında beynəlxalq turnirdə olduq. Orada düzdə 2 qızıl medala nail olduq və bir neçə də mükafatçılarımız oldu. Amma şükürlər olsun ki, bu dəfə Avropa çempionatı daha da belə daha da yüksək nəticə ilə qayıtdı. Qazanılan 6 medaldan 4-ü qızıldır. Bəli. Biri gümüş, biri bürünc. Əslində biz bunları əyarına görə ayırmırıq. Ümumilikdə nəticələr çox yüksəkdir. İdmana bugün maraq çox yüksəkdir və dostlar, yarışın ilk günü o sevinci yaşadan dostlarımızdan biri də Tale Yaqubov oldu. Səhv etmirəmsə, yarışın ilk günü artıq bu ada layiq görürdü, o qızıl medalı əldə etdi. Gözləyirdiniz mü bu nəticəni? Əlbəttə ki, bu nəticəni gözləyirdim. Elə 10 ildə karate ilə məşğulam. Neçə yaşınız var? 14. 14 yaşınız var. 4 yaşınızdan siz karate ilə məşğulsunuz, əhsən. 10 ildə mən bu nəticəyə nail olmaq istəyirdim və şükürlər olsun ki, bu il bu yarış elə Avropa çempionatında mən qızıl mükafatçı, qızıl medal qazandım. Çox sağ olun bildirirəm bu məşqlərdə mənə kömək edən müəllimlərimə, şəxsi müəllimə Cahangir Babayevə. Necə səslədir Avropa çempionu Tale Yaqubov? Təkrar-təkrar eşitmək istəyirsinizmi bu təqdimatı? Əlbəttə, bu... Davamı gəlsin, uğurlar, təsiratlarınızı anlayırıq biz.
Ümmət Baxşəliyev, ertəsi gün deyəsən, uğuru davam etdirən bizim idmançımız. Tərəf müqabilinizlə bağlı danışın, yarışın gedişatı ilə bağlı danışın. Ümumiyyətlə, rəqibləriniz nə dərəcə güclü idi? Rəqiblərim, yəni, əvvəlcədən tanıyırdım. Çünki oktyabr ayında dünya çempionatı keçirilmişdi. Orada ikinci yerə çıxmışdım. Orada rəqiblərimin çoxusu ilə işləmişdim deyə. Burada daha da yaxşı ola bilərdi nə idi işləməyim. Bir-iki səbəblər var. Əsas da zədə səbəbiydi. Çiynimdə zədə var idi, amma yenə də şükür olsun ki, vətən qızıl medalla döndüm. Tək bu mənim əziyyətim deyil, bütün müəllimlərin əziyyətidir. Üstümüzə əziyyət çəkin bütün müəllimlərə çox sağ ol deyirəm. Çox sağ olsunlar. Əslində görürsünüz də, əziz dostlar, Ümmət necə rahat danışır. Çempiondur, qızıl medal alıb, amma deyir, daha yaxşı ola bilərdi. Amma əslində bu rahatlığınız və eyni zamanda iddianız daha böyük uğurların qarşıda olduğunu göstərir. Fəridə, yox, daha doğrusu Mədinə Sadiqova, Avropa Çempionatının gümüş mükafatçısı. Mədinə xanım, əslində siz də bugün bu komandada çox parlayırsınız, seçilirsiniz. Çünki bir xanım olaraq yaxşı bir nümunəsiz bizim karate ilə məşğul olmaq istəyən xanımlarımız üçün. Varmı ümumiyyətlə sizin Azərbaycanda həmkarlarınız bu sahədə? Çoxdur mu onlar? Yəni, Azərbaycanda karate ilə məşğul olan qızların sayı nə qədərdir təqribən? Siz bu işin içindəsiniz artıq. Bizim Avropa çempionlarımız var, qızlarımız, Avropa üçüncülərimiz var. Onlardan geri qalmışdım, indi finalçı oldum və çox xoşbəxtim. Artıq rahatlaşdınız biri qədər. Necə keçdi yarış, necə oldu təsiratlarınız? Yaxşı idi, əsas finalda Rus rəqibi idi. Biraz Rus həmkəri olduğu üçün mənə biraz sıxdılar. Artıq qələbə çalacaqdım. Amma alınmadı, Rus həmkarı olduğu üçün ona üstünlük verdilər. Məşhur bir misal var da, deyirlər ki, əsas nəticə deyil, həm də əsas iştirakdır. Sizi seçərək, təyin edərək ora əslində göndərmələri belə sizə verilən böyük bir fürsət idi. Artıq sizin müvəffəqiyyətiniz idi, yəni bu bir uğur göstərişi idi. Biz davam edək daha bir dostumuzla, Avropa çempionu Hüseyin Əliyev. Sabahınız xeyr, Hüseyin. Sabahınız xeyr. Təbrik edirik sizi. Hüseyin, yarışın sonuncu günü deyəsən. Bəli, bəli, sonuncu günü. Bu mükafatı qazandı və qitə çempionu adına layiq görüldü. Kim idi finalda sizin rəqibiniz? Finaldakı rəqibim Mazar döyüşçüsü idi. Çox güclü bir rəqib idi. Günə reytingdə ikinci yerdə gedirdi. Onu Nitsiyə hesabı, heçəsə oldu döyüş. Çox çətin yarış keçib sizdə. Üstünlük məndə olduğuna görə hakimənin qərarı ilə üstünlük mənə verildi. 4-1 hesabı ilə qalib gəldim, şükür Allah. Buradan baş məşqçi Elmur Həsənova çox sağlığını bildirirəm və müəllimlərə çox təşəkkürüm, yığma komandanın məşqçilərinə. Çox sağ olun, bizim üstümüzdə çox əziyyətlər olub. Siz çox sağ olun, onların zəhmətini yerə vurmadığınız üçün. Murad Hacızadə, əziz dostlar. Murad, sizi də salamlayırıq. Sabahınız xeyir. Siz də bizə danışın yarışınızla bağlı. Yarış bütün idmançılar çətin idi, yəni döyüşdə çətin idi. Yarışa hazırlığımız da çox gərgin idi, 2 aydan çox idi hazırlaşırdıq. Çox sağ olun, demək istəyirəm Anar müəllimə, şəxsi məşqçim Rafal Məmmədova. Üstümüzdə əziyyətlər çox olub, Şahin müəllim yığmanın baş məşqçilərindən. Uğurlar, dostlar, uğurlar. Anar müəllim, bildiyimiz qədərilə yeniyetmə karateçilərin bu ilin yayında Argentinanın paytaxtında yeniyetmələrin olimpiyadasına qatılmaq üçün hazırlıqları davam edəcək. Bu və digər qarşıda bizi gözləyən yarışlarla bağlı, hazırlıqlarla bağlı da sonda bir qədər məlumat çalaq sizdən. Bəli, sözsüz ki, bizim bu hədəflərimiz irəlidə çoxdur. Və adnədə onun olimpiyadaya görə biz lisensiyalar qazanmalıyıq hələ və bu Avropa çempionatı və ileridə keçirilən may ayında Bolqariyada keçirilən yarış var, beynəlxalq turnir var, hansı ki olimpiya lisensiyanı qazanmaq üçün bal verir və buna da hazırlaşırıq. Mədidə Sadıxova bu idmançılar arasından orada iştirak edə bilər, yəni ki, yaş baxımına görə. Çünki bu yarış 2001-2002-ci illər bu arada olacaq, bu təvəllüdü idmançılar arasında olacaq. Sözsüz ki, bunun üçün də bir balaca əməlli başlı bizə dəstək var, dövlət dəstəyi var. Şükürlər olsun ki, dövlətimiz bizə dəstək verir deyənə bizim bu cür gözəl nailiyyətlərimiz var. Bu qayğının nəticəsidir ki, uşaqlar da daha da yaxşı çıxış edirlər və 15 ildə, belə deyək, 15 ildən əvvəl 3
3 qızıl medal və 1 bürünc olmuşdu. İndi 4 qızıl, 1 gümüş və 1 bürünc medalla vətənə dönmüşü. Bu tarixi fərq göz önündədir. Yəni sözsüz ki, o qayğının nəticəsidir hamısı ki, belə yəni nəticələr bir tez artır və mən elə gəlir ki, olimpiyadada da gözəl nəticələrimiz olar. Biz yenə görüşəcəyik burada. Hə, inşallah ki. Anar müəllim, siz də bir məşqçi kimi təsdiqləyirsiniz ki, idman sözü ilk növbədə bir sərt təəssürat bağışlasa da, bir qədər belə sərt assosiasiya olsa da, amma burada da bir yaradıcılıq var. İdmançı da diqqətlə işləyən insandır. O da çox xırda amillərdən ruh düşkünlüyünə qapıla bilər. Bu mənada o diqqətin nəticəsidir ki, idmançılarımız bugün belə böyük bir uğurlar əldə edirlər. Uğurlarınız davamlı olsun, əziz dostlar. Biz sizdən ayrılmırıq. Bir musiqi ilə söhbətimizi tamamlayacağıq. Biz, madam ki, sizinlə söhbətdən öncə Azərbaycanın milli qəhrəmanını xatırladıq. Bugün Mübariz İbrahimovun doğum günüdür bildiyiniz kimi. Bizim mübarizlərimizin sayı çox olsun. Mübariz kimi igid oğlanlarımız o hünər meydanında hər zaman öz sözünü söyləsin. Və Zaur Əmiraslanov bizim əməkdar artistimiz, bugünkü musiqili qonağımız elə hərbi bir musiqi səsləndirəcək bu yerdə. Mənə söylədilər ki, Mədinənin də atası şəhidlik zirvəsinə, ölməzlik zirvəsinə yüksəlib. Yəqin ki, bir övlad kimi bugün də o öz fəaliyyəti ilə, öz nəticələri ilə atasının ruhunu şad edir. Və dostlar, məncə elə bu yerdə bu musiqi tam o yerinə düşəcək. Buyurun, Zaur. Batalyon adınız, adınız. Yazıldı.
batalyon adınız, adınız. Zaur Əmraslanov, Zaur təşəkkür eləyirik, çox sağ olun. Əslində, Zaur da bugün sənət səngərində ayıq-sayıq duran və iti addımlar atan bir məğrur igidlərimizdən də təşəkkürlər, Zaur. Karateçilərimizi bir daha təbrik eləyirik. Fəxrlərimizi salamlayırıq, Allah var eləsin, həmişə zirvələrdə olsunlar inşallah, çox sevindim. Dostlar, təşəkkür eləyirik. Vətənə olan sevginizə görə təşəkkür eləyirik. Müəllimlərə olan diqqətinizə görə təşəkkür eləyirik. Və bu yaşda, bu gənc çağda öz ömrünüzü bu cürə dəyərləndirdiyinizə görə təşəkkür eləyirik. Sizi dünyaya gətirən valideynlərə biz təşəkkür eləyirik. Əziyyətinizi çəkən, sizi doğru istiqamətləndirən müəllimlərə təşəkkür eləyirik. Sizin zəhmətinizi göstərə bilən, bunun üçün şərait yaradan dövlətə təşəkkür eləyirik. Çox sağ olun, var olun. Anar müəllim, müğayət olun, biz yenə görüşəcəyik. Səna müəllim, təşəkkür eləyirik sizə də. Və burada dediyiniz kimi federasiyanın hər bir əməkdaşının böyük bir payı var. Oradan təşəkkürlərimizi odur ki, buradan hər birini ünvanlayırıq və elə gənclərimizdən danışmışkən, gənclərə sorulan bir çarxla proqramımızı davam edirik.